Salam. Möhbət Əzimov adına Atakişri kənd tam orta məktəbin 9-cu sinif şagirdi Əliyeva Sona. Mən bugün sizə riyaziyyat dərsindən keçdiyimiz vektorlar mövzusunu başa düşdüyüm şəkildə izah etməyə çalışacağım. Biz fizika dərsindən bilirik ki, kəmiyyətlər iki yerə bölünür, skalyar və vektorial kəmiyyətlər. Yalnız ədədi qiymətçə xarakterizə olunan kəmiyyətlərə skalyar kəmiyyətlər deyilir. Temperatur, kütlə, zaman, uzunluq skalyar kəmiyyətlərdir. Təkcə ədədi qiymətçə deyil, həm də istiqaməti ilə müəyyən edilən kəmiyyətlər vektorial kəmiyyətlər adlanır. Sürət, təcil, yer dəyişmə, qüvvə vektorial kəmiyyətlərdir. Cismin A nöqtəsindən B nöqtəsinə yer dəyişməsi A-dan B-yə doğru yönəlmiş parça ilə, yəni vektor ilə göstərilir. Vektor istiqamətlənmiş düz xətt parçası ilə təsvir olunur. Vektoru göstərən parçanın uzunluğuna vektorun uzunluğu və ya modulu deyilir. Vektor başlanğıc və son nöqtələrə adlandırılmaqla işarə edilir. Məsələn, AB vektoru. A vektorun başlanğıc nöqtəsi, B isə vektorun son nöqtəsidir. Vektor kiçik hərflə də işarə edilir. Məsəl üçün A vektoru. Vektorun istiqamətləri eyni. Uzunluqları bərabər olarsa, belə vektorlar bərabər vektorlar adlanır. Vektorların istiqamətləri əks. Uzunluqları bərabər olarsa, belə vektorlar əks vektorlar adlanır. Başlanğıc və son nöqtələri üst-üstə düşən vektor sıfır vektor adlanır və sıfır vektor kimi işarə edilir. Sıfır vektorun uzunluğu sıfıra bərabərdir. İstiqaməti isə qeyri-müəyyəndir. Vektorları təsvir edən istiqamətlənmiş parçalar paraleldirsə və ya bir düz xətt üzərindədirsə, onlara kolineyar vektorlar deyilir. Kolineyar vektorlar eyni istiqamətli və ya əks istiqamətli ola bilərlər. Vektorların eyni istiqamətli olması A vektoru, 2 paralel vektor B vektoru, əks istiqamətli olması isə C vektoru, 2 x vektor d vektoru ilə kimi yazılır. Diqqətinizə görə təşəkkürlər.